Yeni baş prokuror Kamran Əliyev növbəti kadr dəyişikliyi edib. Kamran Əliyevin dünən imzaladığı əmrlə Azərbaycan Respublikası Baş Prokurorluğunun Dövlət İttihamının Müdafiəsi üzrə İdarənin Şöbə Rəisi Fərid Nağıyev vəzifəsindən azad olunub. İşdən çıxarılan rəis baş prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinə göndərilib. Bundan sonra Fərid Nağıyev qurumun İstintaq İdarəsinin rəis müavini vəzifəsini icra edəcək.